Ermənistan silahlı qüvvələrinin Bərdəyə xain raket hücumu nəticəsində 4 nəfər mülki şəxs ölüb, 10 nəfər yaralanıb. Bu barədə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında bildirib. Xəsarət alanlar arasında qadınlar və uşaqlar var. Ermənistanın müharibə cinayətləri davam edir. Bugün Ermənistanın Müdafiə Nazirliyi sərt hücumlar ediləcəyi barədə bəyanat vermişdi. Bununla onlar mülki şəxsləri, uşaqları və qadınları nəzərdə tuturdu, deyə Hikmət Hacıyev qeyd edib. Qeyd edək ki, həyatını itirən dinc sakinlərdən biri 8 yaşlı İskəndərova Aysu Rövşən qızıdır.